Hər kəsə salam, bugün mən sizlərə yeni hazırlanmış kürə qapımızı təqdim edəcəm. Bu kürə qapımızın digər qaplardan fərqi ondadır ki, bu artıq iki hissəlidir. Bir hissəsində düşən üzərinə termometr yerləşdirilmişdir, 500 dərəcə temperaturu göstərə bilən. Digər hissəsi isə bütöv ekrandır. Kürə qapımızın aşağı hissəsində sağa və sola gedəcək formada, jalüzlü formada havalandırma yeri quraşdırılmışdır ki, içərdəki alışmanı təmin edə bilsin. Kürə qapımızın üzəri 700 dərəcə istiyə davamlı qara mat boya ilə boyanmışdır. Qapımızın açılış şəkilləri iki cürdür. Kilidli formada və maqnitli formada. Çox rahatlıqla bağlanır. Qapımızın ölçüsü 60 cm enidir. Tən ortadan hündürlük 48 cm-dır. Yanlardan isə ölçü 43 cm-dır. Siz də bu cür keyfiyyətli kürə qaplar əldə etmək istəyirsinizsə, bizimlə əlaqə saxlaya bilərsiniz.